Müdafiə Nazirliyi orta və kiçik mənzilli raketlərin ləğvi haqqında müqavilənin öhdəliklərinə uyğun olaraq fəaliyyət göstərir. Əksinə, Amerika hökuməti Rusiyanın müqavilə ilə üzərinə götürdüyü öhdəlikləri pozduğunu müəyyənləşdirib, deyə Michael bildirib. Qeyd edək ki, Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bundan əvvəl bildirmişdi ki, Amerikanın raket əleyhinə müdafiə sistemlərini Yaponiyada yerləşdirməsi Vaşinqtonun orta və kiçik mənzilli raketlərin ləğvi haqqında müqaviləni pozmaq deməkdir.